Trend Haber kanalımızın değerli izleyicilerinin her birine salam. Kanalımıza abunə olub videonu beğenmeyi unutmayın. Sokar Azərqaz İctimai Birliyinin ənənə hal alan açıq qapı aksiyasında bu dəfə birliyin Sətəm və Keyfiyyəti Nəzarət Şöbəsinin rəisi İlkin Behbudov və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev vacib məqamları media nümayəndələrinin diqqətinə çatdırıblar. İlkin Behbudov texniki müayinələrdəki son vəziyyət haqqında spiləyərkən qeyd edib ki, artıq bununla bağlı Nazirlər Kabinetinin təsdiq etdiyi qaydalara düzgün olaraq cari ilin sentyabr ayından etibarən işlərə başlanılacaq. Vətəndaşların təhlükəsizliyinə hesablanan texniki müayinələrin həyata keçirilməsində süni problemlər törədən abonentlərə isə 5 iş günü ərzində vaxt qoyulacaq ki, növbəti texniki müayinənin həyata keçirilməsinə imkan yaratsınlar. Yoxsa əks təqdirdə həmin abonentlərin qaz təchizatı bloklanacaq. Aksiyada çıxışını edən İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Eldəniz Vəliyev texniki müayinələr zamanı texniki şərtləri uyğun olmayan abonentlərin qaz təminatının dayandırılmasına aydınlıq gətirib. Qurum rəsmisi bu addımın məhz abonentlərin təhlükəsizliyi baxımından atılacağını qeyd edib. Aksiya daha sonra jurnalistləri maraqlandıran sualların cavablandırılması ilə öz işini davam edib.